Ölkənin əsas meyvəçilik rayonlarından sayılan Qubada calaq vurulması işlərinə başlanılıb. Tinkçilik təsərrüfatlarında əsasən bazarda tələb olunan tinklərdirilməsinə üstünlük verilir. Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunun tinklik sahəsində əsasən gilas, albalı, badam, şaftalı, nektarin, gavalı və alçanın T şəkilli göz calağı aparılır. Meyvələrin calağaltıları Türkiyədən gətirilib və yüksək məhsul vermə qabiliyyətinə malikdir. Sözü gedən meyvə ağaclarına bazarda tələbat çoxdur. Sahədə calaq vurma prosesi sentyabrın sonlarında yekunlaşacaq. Bu sahədə gilasın maksimal calağaltısıdır. Qarnem calaqalçısıdır, hansı ki şaftalı, badam, nektarin, yəni bu sort bu meyvələr vurulur. Bir də gavalı üçün Mirabolan 29C, alma üçün isə M9. Bu calaqaltılar müasir texnologiyalara, yəni uyğun calaqaltılardır. Müasir texnologiyalar bu calaqaltılar üzərində tətbiq olunur. Calaqaltılar üzərində vurulan tinklərin yararlılığı 20 gündən sonra bilinir. Onların sahələrə köçürülməsinə 1 il sonra başlanacaq. Bu cür üsulla əldə edilən tinklər xarici ölkədən ithal olunanlarla müqayisədə xəstəliklərə daha çox dözümlüdür. Xaricdən gələn tinklərlə birlikdə oradan xəstəliklər, ziyanvericilər gəlir, hansı ki bizə tanış deyil. Gəlirlər və biz bağlarımızı sıradan çıxarır. Bizim yəni biz o xəstəliyi öyrənənə qədər yəni çox ziyana gedirik. Azərbaycanda il ərzində ümumilikdə 5 milyon ədəd tumlu və çəyirdəkli meyvə tinginə ehtiyac var ki, bunun da böyük hissəsi xaricdən gətirilir. Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunun yeni biotexnologiya laboratoriyası yaradıldıqdan sonra qarşıya qoyulan məqsəd ilk 3 il ərzində illi ting istehsalını 2 milyon ədədə çatdırmaqdır. Bu da xaricdən ting idxalının qarşısını böyük ölçüdə alacaq. Elnur Abdurrahmanlı, Rizvan Hacıyev, Quba. Ağsunun Ülgüclü, Curuqlu, Maşatqanlı, Ağarx, Bozavant, Qarabağlı, Şahbəli.